Məclisin ötən gün keçirilən plenar iclasında vətəndaş nikahı məsələsi gündəmə gətirilib. Plenar iclasda deputat Fəzail Ağamalı vətəndaş nikahlarının artdığı, bu nikahdan son 10 ildə doğulan uşaqların sayı şəhərlərdə 3 dəfə, kənd və rayonlarda isə 6 dəfəyə qədər artdığını vurğulayıb. Milli Məclisin sədri Sahibə Qafarova da ölkədə vətəndaş nikahının qanunsuz olduğunu, qadının kişinin də vətəndaş nikahına girməli olmadığını dilə gətirib. Qeyd edək ki, vətəndaş nikahı dedikdə dövlət qurumları tərəfindən qeydiyyata alınmayan evliliklər nəzərdə tutulur. Bu nikah bəzən vətəndaşlar arasında dini nikahla da qarışdırılır. Məsələ ilə bağlı Yeniçağ AZ-a açıqlama verən ilahiyyatçı Yaşar Qurbanov bildirib ki, hər hansı şəxslər öz aralarında razılaşaraq birgə yaşaması doğru deyil. Onun sözlərinə görə, İslam dininə görə bu böyük günah sayılır. Allah həmd olsun, biz müsəlmanıq, dinimizə görə Kəbinin nikahın şərtləri var. Birinci şərt odur ki, bir qızın atası bu razılığa, bu evliliyə razı olmalıdır. Buyurur Peyğəmbərimiz sallallahu aleyhi ve sellem, əgər bir qız atasının icazəsi, buna vəli deyirlər, atasının icazəsi olmadan evlənərsə, onun kəbini batildir, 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 üç dəfə deyir Peyğəmbərimiz sallallahu aleyhi ve sellem. Həmçinin ikinci qızı zorla evləndirmək olmaz, öz razılığı ilə evlənməlidir. Yəni, bəzən görsən ki, valideyindir ki, mən səni filan kəsinə evləndirməyə məcbur edirəm, o da doğru deyil. İcazə alınmalıdır qızdan ki, sən filan kəsinə evlənməyə razısan, yoxsa yox. Üçüncü, iki dənə şahid olmalıdır bu kəbində və bir də mehir təyin olunur. Mehir nədir? Yəni, qıza verilən bir şey. Yəni, bir şey istəyirdi ki, mən bu evli müqabilində bir şey istəyirəm. Bu da insanların örfünə görə dəyişir. Məsələn, bizdə ölkəmizdə ən çox kəbin kəsəndə bunu qızıl əşyasını buna yazırlar. Yəni, qadına, qıza alınan qızıl əşyası buna yazılır, amma istədiyini istəyə bilər. Bu dörd dənə məsələ olmalıdır. Ondan sonra insanlar nədir? Bir-birinə halal sayılır. Amma bir nəfə öz arasında razılaşır, evlənir. Bu dinimizə ziddir, bu böyük günahdır belə. Əlbəttə qadağan olmalıdır.